Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Bugün həftənin cümə günüdür. Hər kəsə can sağlığı və sizə də xoşbəxtlik arzu edirəm, əziz tamaşaçılarımız. Gəlin bürclərə bir nəzər edək. Qoç bürcü, bugün uğurlu gündür. Bacardığınız qədər ibadət edin. İbadət etsəz işləriniz gözəl olacaq. Buğa bürcü, bacardığınız qədər bugün ətrafdakı insanlara ürək sirrinizi verməyin. Əgər bunu etsəz, inanın ki, rüsvayçılıqla üzləşəcəksiniz. Əkizlər bürcü, alış-veriş edə bilərsiniz. Yollarınız açıqdır. Bir alanda Allah sizə min yetirəcək. Xərçəng bürcü, sakit gündür. Bacardığın qədər həzin musiqiyə qulaq askınan. Yaxşı olar ki, depressiyadan uzaq qaçasan. Şir bürcü, bugün özünü hər kəsdən xoşbəxt hiss edə bilərsən. Qız bürcü, bugün maraqlı gündür. Bacardığın qədər alış-veriş edə bilərsən. Pulun var, çalış simic olma. Tərəzi bürcü, həddindən artıq ətrafında çox mərdimazar insanlar var. Bacardığın qədər ehtiyatlı ol günən, söz danışarkən dərin düşün. Əqrəb bürcü, bugün sakit gündür, özündən çox xoflanmam, heç bir kəsin qəlbini sındırma, keçmiş xatirələrdə yaşayıb özünü qocalda bilərsən, çalış gələcəyə bax. Ox atan bürcü, bacardığın qədər qırmızı ox at, bugün ay planeti səni idarə edir. Heç kəsin qəlbinə dəyməm, qəlb sındırmaq özü böyük bir günahdır. Oğlaq bürcü, bacardığın qədər bugün sarı libas giyin. Sarı libas günəş planetinə yaxın aparacaq səni, ağlıva gəlməyən insanlarla dost olacaqsan. Dolça bürcü, avtomobil sürərkən bugün ehtiyat dol girən, xoşa gəlməz narahatçılıq səni şoka sala bilər. Balıqlar bürcü, mütləq bugün çoxlu patron tumları çıta ginən. Əsəbizən, sakit olmaqdan ötürü Arabes 5 kanalına bax. Yaxşı olar ki, yantardaşı öz üzərində saxla. Əziz tamaşaçılarımız, nə yaxşı ki, varsınız. Təki cibiniz dolu olsun, yolunuz açıq olsun.